Emin 444 ləqəbi ilə tanınan Emin Səfərovun qətli ilə bağlı Bakı Apellyasiya Məhkəməsində növbəti məhkəmə iclası yanvarın 28-də başlayıb. Məhkəmə iclasından sonra Emin Səfərovun anası Məlahət Səfərova və onun hüquqlarını müdafiə edən hüquqşünas Mübariz Məsimoğlu məhkəmənin gedişi ilə bağlı Kanal 13-ə bunları danışıb. Mübariz müəllim, buyurun, məhkəmə prosesində nələr baş verdi? Məhkəmə prosesi geçen seferden biz məlumat verdik ki, ümumiyyət partisi, yani sizin kanal için aydın olsun deyib ariyyə izləyicilər için onu bildirək ki, bu iş ağır cinayetlere qaytarılmışdı, çünkü orada protokollar düzgün tərif edilməmişdi. Bu iş materiallarının içerisine başka cinayet işinin, belə deyək ki, protokolları, sənədləri, sübutları daxil edilmişdi. Bu yollar düzeltir, təzdən qada qaytarılıb, məhkəməyə qaytarılıb. Məhkəmənin geçişatı zamanda keçən məhkəmə iclası təyin edilmişdi. Cinayet törədən tərəf məhkəmə işində iştirak eləmədiyindən, vəkili və özü məhkəməyə gəlmədiyindən məhkəməyə sənəd təqdim eləmişdi ki, ayağımda əməliyyat aparılıb və bu səbəbdən iş təxirə salınmışdı və bugünə təyin edilmişdi. Bugün də iş vaxtında başlamadı, biraz gecikdirilərək başlandı. Başlanmasının yenə də gecikmənin səbəbi qarşı tərəfin vaxtında gəlməməsi, belə deyək ki, məhkəmə orqanlı bir növ səyə salınması, özündən belə deyək ki, arxayın olması məsələləri özünü göstərirdi. Həm də hakimin zaldan çıxmasından istifadə edərək içəridə saxlanılan şəxslər Yusufov arasında belə deyək ki, danışıqların aparılmasına xeyli şərait yaradıldı. Onlar bir-birinə mən hesab edirəm ki, xeyli informasiyalar ötürürlər. Kim şərait yaradı Mübariz müəllim? Buna nə şərait yaradı? Ədliyyə Nazirliyinin prinsipi xidmətinin işçiləri əslində bunu nəzarətə götürməlidirlər. Çünki məhkəmə prosesi başlayana qədər dustaqla hər hansı bir kənar şəxsin belə deyək ki, əlaqə yaratmasına yol verilməməlidir. Çünki o yönləndirə bilir, istiqamətləndirə bilir və bu istiqamətləndirmədə özünü çox aydın şəkildə özünü göstərir. Mən orada rəhbər şəxslərdən birinə öz iradlarımı bildirdim ki, bu şeylər yol verilməzdi. Onlar da bunu dedilər ki, nəzərə alacaq. İndi görək, nəzərə almasalar biz yəqin ki, yazılı şəkildə Ədliyyə Nazirliyinə bu barədə zad verəcəyik. Sizcə bu şərait yaradılmada bir rüşvət rol oynayır mı? Yəni, yox, belə bir şey deyim ki, mən söhbət təkcə rüşvət verilməsinə getmir. Faktın özü, belə deyək ki, qanun pozuntusudur. Mən indi bilmirəm nə səbəbdən buna şərait yaradılır. Onun nüfuzundan mı görünən şərait yaradılır, kimsə tapşırmış şərait, rüşvət mi? Mən bu şeyləri deyə bilmirəm, görmürəm. Amma mən nəticədən rada gəlirəm, səbəbə doğru gəlib görürəm ki, şərait yaradılır. Bu da sırf qanun pozuntusudur. Mən istəmirəm ki, bu məhkəmə qanun pozuntusuna davam etdirilsin. Düzdür, bu hakim zalda olmamışından, yəni hakimin çıxmaşı oldu. Amma o hakim zalda olmayanda da belə ədliyyə işçiləri bu görüşün qarşısını almalıdırlar. Başqa bir tərəfdən biz keçən hələ məhkəmədə rəsadət vermişdik, həm biz, həm prokuror ki, iş qismən məhkəmə istintaqı ilə aparılsın. Qarşı tərəfin vəkili bunun məhkəmə istintaqına aparılmamasını sübut eləməyə çalışırdı və bizə ümumi söz deməkdə iqdam edən adam özü ümumi sözlər deməklə əsaslandırırdı və hakimdən də o sizlə xahiş elədi ki, hansı səbəbdən siz məhkəmə istintaqına aparılmasının aydınlıq gətirin. Hakim çox konkret, lakonik cavab verdi ki, bu işdə təkcə bu cinayət işlərinin içərisində başqa cinayət işinin materiallarının düşməsinin özü göstərir ki, orada xeyli qanun pozuntusu var. Biz bu qanun pozuntularını mütləq araşdıracağıq və qanunu hökm çıxardacağıq. Mən inanıram ki, yaxşı gedir, hələlik normal gedir. Məhkəmə hakimiyyəti düzgün aparır. O şərait yaradılmağı nəzərə alsaq ki, məhkəmənin gedişində bir sifariş görürsünüzmü? Yox, mən məhkəmənin gedişatında belə deyək ki, o şeyləri bir-birinə bağlamaq olmaz. Çünki mən hələ hakim kollegiyasının davranışında qanuna zidd bir hərəkət görməmişəm. Yəni onların elədiyi bütün hərəkətlər, verdikləri hamısı cinayət prosesual məcəlləsinin normala və tələblərinə uyğun gedir. Məsəl üçün, bizim vəkillər vəsadət hazırlayıblar. Məhkəmə deyir ki, əvvəlcə biz Cinayət Prosesual Məcəlləsinin qanunlarına görə məhkəmə istintaqı ilə aparılması məsələsinə baxmalıyıq, ondan sonra vəsadətlər verilməlidir. Çox düzgün deyil, çox haqlıdır. Yəni bu şeylər qanuna uyğun olduğundan bu şeylərə bizim etirazımız ola bilməz və qanuna uyğun gedir. Sadəcə olaraq bu qanuna uyğunluğun alt prosesində nə olacaq, biz qarşıdakı məhkəmələrdə görəcəyik, o şeyləri biz verəcəyik. Və bir də bizim istədiyimiz odur ki, məhkəməyə jurnalistlər də buraxılsın, izlənilə bilsin. Yəni bu açıq məhkəmə iclasıdır. Yəqin ki, gələn məhkəmələrdə biz vəsadətlə əsaslı şəkildə, yazılı şəkildə jurnalistlərin də bu prosesi izləməsinə nail olacaq. Yəqin ki, məhkəmə buna şərait yaradacaq. Çünki bu geniş ictimaiyyətə artıq bəlli olan bir cinayət hadisəsidir. Belə cinayət hadisəsi
az-az hallarda baş verir. Çünkü xeyli mürəkkəb məsələlər var, xeyli məsələlər var ki, cavablandırılmayıb. Xeyli bir tərəfdən xeyli iddialar var ki, onların hələ rəsmi cavab olmayıb. Bütün bunların hamısı hər tərəfə aydınlıq gətirilməlidir. Qanun sonunda nə deyəcəksə, faktlarla, sübutlarla nə yerinə yetirsə, o şəkildə də biz yəqin ki, bu tələbləri görəcək. Növbəti məhkəmə prosesi nə vaxt keçiriləcək? Ayın 7-sinə, 11:30-dadır, yəni 12-nin yarısına təyin edilir. Həmin tərkibdə orada bir var, indi bizim protesti yazan bugün prokuror işdə yox idi. Mən onun özünün işdə iştirak eləməsini istəyirəm. Çünki o artıq protestdən bilirəm ki, o işi tam əsaslı şəkildə yazıb ortaya qoyub. Amma bu da bizim əlimizdə deyil. Yəqin prokuraturadan hansı bir prokuroru təyin eləyəcəklərsə, o da iş aparacaq. Amma hər halda hesab edirəm ki, protest çox əsaslı bir protestdir. Bizim verdiyimiz apellyasiya şikayətləri çox əsaslı apellyasiya şikayətlərdir. Və bunların hamısı bət-bət izlənilməlidir. Hər bir verilmiş, o, belə deyək, sual doğuran məsələlərə aydınlıq gətirilməlidir. Məlahat xanım, sizin bir sözünüz varmı? Bəli, mənim də sözüm ondan ibarətdir ki, sahib necə ağırlara dəstiklə gəlmirdi. Buradakı özü üçün dəstə balıqlayıb gəlir, lotubalalıq eləyir. Məni özü ilə yanı ilə burada hamısı içərdə gizlənir. Gələnlərlə hamısı ilə yine məni hədəliyir. O öz dəstəsi ilə, o gələn yanı ilə, artıcə gələn adamlarla məni yine dəstə. Hamısı ilə hədə qorxu gəlir. Salda otura-otura mənə söz atır, ribrikalar atır. Qaldı orada, mənə qalmasın sözlərin deyir. Mən istəmirəm bunlara yol verilsin. Mən istəmirəm bunlar ağırlardakı kimi olmasın. Bunları istəmirəm. Mən hakim hələli mənim işimə çox düzgün baxır, yaxşı baxır. İndi bundan da sonra görək, bunların ağırlarda gedən istintak necə olacaq? Belə apnasiyada gedən istintak necə olacaq? Məhkəmədə əyləşən mühafizəçilər sizi təhdid edərkən bir nəzarət etmir mi yaxşı sizi təhdid edir? Onları mübariz müəllim çıxdı. Mübariz müəllim çıxdı, onları çöldə tapşırdı hamısın. Çıxdı çöldə tapşırdı ki, yəni bunlara yol verilməsin də. Bunları məsələn üçün, bunların nə ixtiyarı var? Mən tək kəlləm o da gəlsin. O ki, mən arvadlığımla tək kəlləm, o kişiliyi ilə tək kəlləmir. Qatil o, mən isə zərər çəkmiş. Ondan sonra onlar belə sakitləşdi, ancaq ondan əlavə sakitləşmirdi. Yığır bir sürü cavan-cavan uşaqları, kişiləri, lazdaysı, itisi, qurdu, dostu, danışı, hamısı pulla gətirir bura. Günü 30 manat, günü 20 manat, günü 50 manat. Bunları istəmirəm bu apellyasiyada, ağırlarda yol verildi. Burada istəmirəm olsun bunlar. Apellyasiya məhkəməsinin prosesindən bir gözləntiniz var mı? Yəni bir bəli, sizin lehinizə gözləri sizin kimi qərar olacaq. Bəli, gözləntim çoxdur. Yəni obyektivliyə əminsiniz mi? İndi qalıb işin axırına. Gözləyirəm də, Allahdan ümidimi kəsmirəm. Yerdə də cənab prezidentim, Mehriban xanımım, baş prokurorluqdan, sonra burada da hakimlə, Habil Məmmədovdan, o birisi hakimlərdən, onların adı yadımda qalmayıb da. Daha 3 ildir mən bu işdə zulüm çəkirəm. Baxın görün necə əsirəm mən. Mən anayam, fəryad istəyirəm xalqımdan. Gündə qatil çöldə gəzir. Hər gün məni hədəliyir, hər gün. Bax, durub içərdə bir dəst uşaqla. Belə olmaz. Belə istəmirəm. Bura Azərbaycan xalqıdır. Adamın yanından quş uçanda tutub basırlar içəri. Əqqabsı cırlanda tutub basırlar içəri. Bu boyda adam ölüb. Bunu belə bıraxmaq olmaz. Qatil çöldə gəzməli dör. 80 bıçaq bir insana bıçaq vırırlar. O çöldə gəzməli dör. Bura qədər mənim sözüm. Sağ olun.